İkili fasilədən sonra Muğam müsabiqəsi yenidən başlayır. Azərbaycan televiziyasında yayımlanacaq müzam muğam müsabiqəsinə sənəd qəbulu bu gün başa çatır. Müsabiqəyə yaşı 8-dən 30-a qədər olan, səsiniə güvənən hər kəs qoşula bilər. Beynəlxalq muğam mərkəzində keçiriləcək yarışma həftədə 2 dəfə, çərşənbə axşamı və cümə axşamı günlərinə yayımlanacaq. Final mərhələsinin Azərbaycanın mədəniyyət paytaxtı Şuşada keçirilməsi planlaşdırılır.